Salam əziz abituriyentlərimiz və izləyicilərimiz. Bugünkü test izahımıza baxırıq. Choose the correct tense forms. Düzgün zaman formasını seçin. Cümləyə diqqət edək. Cümlədə nə görürük? Since görürük. Since indiki bitmiş zamanın zaman zərfi. Since-in düsturu var. Özündən sonra sağda. Keçmiş sadə, past simple, özündən əvvəl present perfect, indiki bitmiş. Deməli, birinci boşluqda indiki bitmiş olmalıdır. İndiki bitmiş necədir? Have, has, plus P2. Have, has, plus P2 A variantında var. Have, has, plus P2 B-də var. C-də yoxdur, D-də yoxdur, Y-də yoxdur. Və since-dən sonra nə olmalıdır? Sağ tərəfdə. Past simple, keçmiş sadə zaman olmalıdır. Keçmiş sadə baxırıq ki, hardadır? A variantı, was. B variantı has been indiki bitmiş zamandır. Ona görə B variantı olmaz. Deməli, burada nəyi tətbiq etdik? Since özündən sağda. Past simple was özündən solda. Present perfect hasn't hiked.